Qeyd eləyək ki, çox kəs burada səhvlik eləyir və o səhvlik ucbatından dəstəmaz batil olur. Demək, sol qolu yuduqdan sonra krant axı su axır, bağlamaq lazımdır. Sağ, məsələn, bağlayır krantı və ovucundakı su həmin o krantın suyu ilə qarışır və o qarışan su ilə məs eləyir. Bu məs batildir. Qeyd eləyək. Nə etmək lazımdır? Ya sol qolu yumamışdan əvvəl o sağ əli ki, suyu götürdük, sol əllə bağlayıb yumalıyıq sol qolu və yaxud da ki, sol qolu yuduqdan sonra dirsəklə bağlaya bilərik. Əsas odur ki, ovucun içindəki su, əsas məsələ budur ki, qarışmasın. Başın ön hissəsinə məs edilir. Alimlər deyir ki, baxın bu alın ki var, alının müqabilində duran hissə başın ön hissəsi sayılır və burada hara məs etsən kifayət eləyər ön hissədən. Ön hissəyə bəs hansı miqdarda məs edilməsi bəyəniləndə alimlər deyir ki, bir barmaq uzunluğunda olsun, eni isə 3 barmaq enində olsun. Tam əlin içi ilə də eləmək daha gözəl.